itkilərlə açdıq səhəri. Şəhid olmuş dedilər ordunun general nəfəri. Həşimov Poladdı o mötəbərim mötəbəri. Yurduna daim istiqanlı cənab generalımız. 45 il bundan öncə ayın ikisi yanvar ayı. İlahi qismət elədi Qəbəliyə bir igid payı. O igid ki ordu tariximdə yoxdur ki tayı. Hər zaman bizim igid canlı cənab generalımız. Hər zaman Vətən uğrunda verdi canlı cənab generalımız. Biz də qanla yuyarıq qanlı cənab generalımız. Vətən uğrunda verdi canlı cənab generalımız. Biz də qanla yuyarıq qanlı cənab generalımız. Həzr eyləmişdi illərindən. O döyüşlərdə xidmət apardı səngərlərindən. Və çiyin-çiyinə də ön cəhbədə əskərlərindən. Qorudu Azərbaycanlı cənab generalımız. Qarabağ bizimdir səsləndi yürüşlər zamanı. Hələ 4 il qabaq ki irəlləyişlər zamanı. 2016 aprelde döyüşlər zamanı. Öldürü bir neçə düşmanlı cənab generalımız. Vətən uğrunda verdi canlı cənab generalımız. Biz də qanla yuyarıq qanlı cənab generalımız. Vətən uğrunda verdi canlı cənab generalımız. Biz də qanla yuyarıq qanlı cənab generalımız. Nail oldu dövlətin verdiyi ev hədiyəsinə. Onu da bağışlamış bir şəhidin ailəsinə. Yaşadı kiraya ünvanlı cənab generalımız. Oldu qismət o ali məqam Hüseyin aşiqinə. Sidq ürəklə deyirik salam Hüseyin aşiqinə. Qorxu güc gələ bilməz imam Hüseyin aşiqinə. Siz bizim nur üzlü imanlı cənab generalımız. Vətən uğrunda verdi canlı cənab generalımız. Biz də qanla yuyarıq qanlı cənab generalımız. Vətən uğrunda verdi canlı cənab generalımız. Biz də qanla yuyarıq qanlı cənab generalımız. Şəhid gəlir, verdilər əskər salamın. Bu dünya gördü Sumqayıtda insan izdihamın. Alarıq tezliyinə şəhidlərin intiqamın. Qeyrətli, namuslu, vicdanlı cənab generalımız. Sumqayıt mərd şəhərim, özdə kasıblar şəhəri. Belə bir deyim də var, sözdə kasıblar şəhəri. Siz kasıb general idiniz, bizdə kasıblar şəhəri. Hər zaman nüfuzlu atsanlı cənab generalımız. Hər zaman nüfuzlu atsanlı cənab generalımız. Vətən uğrunda verdi canlı cənab generalımız. Biz də qanla yuyarıq qanlı cənab generalımız. Vətən uğrunda verdi canlı cənab generalımız. Biz də qanla yuyarıq qanlı cənab generalımız. Tanıyıb əməllərinə heyran olub. O kəsin halına xoş nəfsinə sən düşman olub. Sadələr sadəsidir və çox sadə insan olub. Yaşayıb bir sadə dövranlı cənab generalımız. Adı tarixdə qalıb, tarixi qalmış geridə. O Sovet İttifadı qəhrəmanı SSR-də. Siz elə general ilə tarixə düşdüz biri də. Həz
Hacı Aslanov Lənkəranlı cənab generalımız. Hacı Aslanov Lənkəranlı cənab generalımız. Vətən uğrunda verdi canlı cənab generalımız. Biz də qanla yuyarıq qanlı cənab generalımız. Vətən uğrunda verdi canlı cənab generalımız. Biz də qanla yuyarıq qanlı cənab generalımız.